Goran boyda mina partlayışı olub. Hadisə rayonun Tapqara qoyunlu kəndi ərazisində qeydə alınıb. 5-20 dəqiqə işləmiş heyvanı buraxdı sahəyə. Otdurdu da, biçilmiş qardalı yeriydi. Bir də gördüm mina partladı. Mən də aralıydım, orada da 5-20 metr aralıydım. Gəldim, gördüm qoyunun bir mina tutub. Ondan o vaxt qardalımızı pişmişik, yığmışıq. Üstündən şağman keçib bu. 4 gün bundan qalq bulub. Partlasa şağman da partlayanda böyle. Bir dənə heyvanım tələf olub, bir də yaralanıb. Mina partlayışı qeydə alınan ərazidə anam əməkdaşları cəlb olunub, hadisə yerinə baxış keçirilib. Hadisə deməli çay qırağında olub, heyvanın minaya düşmə hadisəsidir bu. Bu ərazi minadan təmizlənmiş ərazi sayılır, yəni burada əkin-biçin işləri gedir. Amma buna baxmayaraq, piyada əlinlə minanın çay vasitəsilə gəlməsi nəticəsində bu baş verib. Amma bu insan da o minaya düşə bilərdi. İnsanlarda bir rahatlıq yaranır ki, əkilib-biçilirsə bu ərazi, bu ərazidə deməli mina yoxdur. Amma o ərazidən çay keçirsə, hər an minanın gəlmə ehtimalı var. Qeyd edək ki, Tapqara qoyunluda əvvəlki illərdə qeydə alınan mina partlayışları nəticəsində 2 nəfər kənd sakini zərər görüb.